Onda onu demək istəyirəm ki, bu kişi istəyir ki, qadını və uşaqlarını gətirsin evə və özü çıxmaq istəyir. Onların pullarını da deyir, ödəyirəm, ay sağ olun. Bəli. Biz bu yöndə fəaliyyət göstərərik. Yaxşı, onu siz mənə əvvəldən desəydiniz. Biz bu dəqiqə bir də oldu. Demək, bu şəkildə də fəaliyyətimizi davam etdirək, görək nə olur. Mən yenə də deyirəm, çox arzu edirəm ki... Bir də xarş edirəm, oxuyarsın, ciddi işə yanaşar. Yaxşı, yaxşı, oldu. Mənim anam təhdi bir də bura gəlməyəcəm. Yaxşı, xarş edirəm, narahat mən haçaq zəng eləsin, onda gələcəm. Yox, konkret biz bir də sizi nəticəyə görə çağırırız, inşallah, Allahın köməkliyinə. Bu yöndə biz fəaliyyət göstəririk. Çox, çox, artıq dərəcə xarş edirəm ki, ərzəmi oxuyub mənə qadınla, onun qardaşınla da biz görüşərik. Biz uşaqlarımızın marağın güdür. Ən əsas uşağım üstün olmalıdır. Niyə elə qadının da? Mən o qadının da marağını güdürəm. Mən uşaqdan örtü gəlmişəm bura. Siz bilirsiniz. O ananın da marağını güdürəm mən. Niyə güdürəm ki? Bu da yazıqdır. Qaranlıq meşədir. Aydındır. Hər halda onu yaşamaq, balalarla xoşbaxt olma hüququ var da. Biz evlatlarımızı niyə görə böyüdürük ki? Ən əsası 7 yaşında uşaqdır. Siz bilirsinizmi ki, mənim uşağıma o işkəncə verib orada. Aydındır. Hər axşam görür ki, biz bilə bilmərik siz söz kimi. Aydındır. Mən sizlərdən xahiş edirəm ki, bilmək lazım. Uzatmayaq. Uzatmayaq. Bu yöndə biz fəaliyyət göstərərik. Mən çox təəssüf edirəm ki, axırda çıxdı sizin bu təklifiniz. Əvvəldən elə bu təklif edənəsəydiniz, bu kişinin də haqqı var da. İstəyir ki, evlatları öz evində olsun. İndi gəl birini deyəndə birini də deyək. Hə. Bunun da əziyyət çəkmişəm, mən ev tikmişəm. Niyə mənim uşaqlarım getsin kirədə qalsın? 20 ildir mən kətdə toya çağırırlar, toya gedib pul atıram bəs. Mən nədən ört eləyirdim onu? Kimdən ört eləyirdim? Aydındır, aydındır. İndi o yönümdə fəaliyyət göstərir. Boğazı ağrıyıb eləmi, yata bilməyib, ortancıl qızım. Bakıda operasiya eləmişəm, anasının heç xəbəri olmayıb. Oğlumun sünnətində problem olub, bağışlayın, üzr istəyirəm. Elə ana təmizləməyib onu. Bir də görmüşəm ki, ucay biabır gündə dərhal götürüb Bakıya gətirib operasiya elətdirib sünnət elətdirmişəm. Aydındır. Nə eləməli idim? İndi atasız da eləməlisiniz də. Onu kim eləməli, mən eləməli deyildim. Bəli, mən eləmirəm. Kimdən ört eləyir? Özü uşağınız ört eləyir. Mənim yurdumda qalan olsun da. Bəs ondan ört eləyir. İnşallah onsuz da sizin yurdunuzda da qalacaq inşallah. Allah qoysa elə ondan ört eləyir. Başqa yolu yoxdur. Və hörmətli tamaşaçılar, indi mən istəyirəm ki, bizim digər şikayətçini biz eşidək. Kəmalə xanım. Demək, Kəmalə xanımın o şikayəti ilə bağlı müəyyən məqamlar var. Mən istəyirəm onu tamaşaçıların nəzərinə çatdırım. Ola bilsin ki, bizim verilişimizə indi qoşulan tamaşaçılarımız var. Təbii ki, ekspertlər də bu haqda məlumatlı olsunlar. Demək, Kəmalə xanım ailə həyəti qurub və demək ki, bunun həyat yoldaşı, yəni mən sizin dediyinizə görə deyirəm. Bunu siz mənə bizə demisiniz. Sizin dediyinizə görə deyirəm ki, bu insanın işi peşəsi xanımları tovlayıb, evlənib, sonra qaçmaqdır. 7 dəfə demək bu adam evli olub. Evli deyəndə bunların bəziləri rəsmi olub, bəziləri qeyri-rəsmi olub. 6 dəfə. Siz 3-cü xanım olmuşsunuz. Və bilirdiniz ki, sizdən əvvəl 2 xanım olub. Bilə-bilə bu kişi ilə ailə həyatı qurdunuz. Sizin neçə yaşınız var idi onda? 20 olardı. 20 və bəyim. 2003-cü ildə siz ilk dəfə idi ailə qurdunuz, o 3-cü ildə. İlk dəfə, yəni dövlət nikahı məndən olub. Hə, dövlət nikahı sizdən olub ilk dəfə. Və sizin ilk evliliyiniz. Sizin ilk evliliyiniz idi onda? Hə, sizin ilk evliliyiniz idi. Siz bu ev adətindən bunu elədiniz? Yox, qaçmışdım. Qaçmışdınız onu. Sizdə böyüklük yaşda bir xeyli. Yoxsa 14 yox? Yaş. 14 yaş böyük olub. Çünki siz nəyə görə o 20 yaşında qız 3-cü dəfə ailə qurmuş adama, yəni ancaq elə bir təcrübəli adam olmalı ki. Dəqiq demədi, bu Özbəkistanda yaşayırdı. Aha. Belə ürəyim isinişəndən sonra, yəni silgəndən sonra mən bunları bildim. Harada siz görüşdünüz, belə tanış olursunuz? Yolda görüb, bir kənddən ik da, bir yerdən. Hə, bir kənddənsiz, bir-birinizi tanıyırdınız. Yəni, yoldan keçəndə görüb məni, elə bir nəfərə deyib ki, bəs o qızdan xoşum gəlir. O da gəldi, yaxınlaşdı, qohumudur özünün. Aha. O da belə gəlib gedirdi qardaşımın atamın yanına. O gəlib deyəndə mən də birinci yox cavab verdim. Dedim, o yaşlı adamdır da. Dedi, yox, 27 yaşı var. Biraz danışandan sonra, görüşəndən sonra bildim ki, 31 yaşı var. Kət yerində harada görüşürüz, maraqlıdır. Suybaş. Vay, su gətirməyə gedəndə. Övladınız var onun nikahda? Təni. 2003-cü ildə dövlət nikahı oldu, o da türmədə, Qobustanda. Niyə? Həbsdə qaldı. Amma deməli, siz həm də fədakar qadınsınız. Yəni, o hər qadın eləyəcəyi bir şey deyil. Ki, yəni, həbsxanada olan insandan gəlib rəsmi nikahı gəlmək. Hə, nikahı gəlmək. Yəni, əvvəldən belə bir yerdə yaşayırdıq, nikahsız. Nəyəsə, başqa yol yox idi, o qoşulub qaçmışdı. Yox, o qədər olur ki, məsələn, qoyar qadın, kişi biraz müdürə kimi qoyur. Mən buna çox deyirdim, gəl belə devlet nikahımız olsun. Mən xoşlayıram ki, hər bir sənədlər yeri yerində olsun. Axırda dedi ki, onlardan narahat olma. Belə-belə, axırda tutuldu. Onda mənim heç evladım yox idi.
4 il yarım buna iş kəsdilər. Getdi. 3 aydan sonra da bizim zəhmət. Nə eləmişdi? Yəni oğurluq mu, nəsə başqa bir şey? Mağazin. Oğurluq idi da, hə? Cəza. Konkret oğruymuş adam. Ürək oğramaq. Sonra nə oldu? 1-7 aydan, 3 aydan elə bil ki, bizim zaksımızı elədilər. Sonra ailə görüşü aldıq. 3 aydan bir 3 günlük ailə görüşümüz idi. Hardan qazandınız pulu? Pulu İlaləm bilir də. İlaləm bilir, biz bilmirik. Meşədə onu doğrayırdım. Yalandan nə deyim? Belə sizin kimi, belə bir xanım. Mən çox zülüm çəkmişəm. Meşədə odun doğruyurdum, onun yanına gedib gəlirdim. Amma mamam gildə qalırdım. Yeməyimi, içməyimi onlar verirdilər. Özüm qazandığımı yığırdım. Meşədə odun yığmaq, günün üstünün altında sığırdım. Amma sizin heç tamaşaçlar müəyyən məsələlərə görə üzünü göstərmək istəmir. Çünki ikinci dəfə ailə qurub, ailəlisiniz ikinci dəfə, hər halda istəmir. Amma inanın ki, heç sizin üzünüzə belə baxanda həyatda demək olmaz ki, siz... Onu birincidən boşandırdı. Hə? Elə bil ki, neçə illər sizə onunla belə pulluq göstərəm. Yox, onunla odun doğradım. Sonra cəmatın belə qapısında da işləmişəm. Bazarda, hal-hazırda, mamam da bu dəqiq orada işləyir. Bazarda nədir o xiyardır, lobiyadır, belə şeylər. Bunları salafana doldururduq. Yəni, fəhlə kimi belə işləmişəm. Neçə illər alverin mamam gilindən, yəni bazarda alverd eləmişəm. Yəni bu zülümlərlə yanına gedib gəlmişəm, ona maşın almışam. Maşınımı satdım onun yolunda. İkinci dəfə tutuldu. Yenə oğruq üstündə tutuldu. Bəli, yenə oğruq üstündə tutuldu. Siz də bundan əməli başlı fanatı olmuşsunuz, belə? Hə, sevmiş sizə əməli başlı kişi. Yenə döyürdü, söyürdü, zülüm verirdi da, döyürdü, söyürdü. Qısqanırdı siz o da. Yox, o gedirdi harasa. Mən deyirdim ki, gedmə də, bəsdir. Axırda bir polis gəldi ki, adı yadımdan çıxdı, dedi xanım, bəs yoldaşından xəbərim var. Dedim, yox, onda mən elə oğlum əlimdə idi, balaca idi. Dedim, yox, dedi, bəs Sarıbulaq kəndi var bizim rayonda. Dedi, bəs Sarıbulaqda gündə maşınla oraya gedir. Hamı da bilirdi ki, maşın mənimdir. Mənim adım aydın. Orada qadınla görüşürmü? Bir qız var idi, Elvina adında. Onunla görüşürdü. Onu, nə bilmək, o qızı alacam deyə alladı. İndi yəqin ki, onun da ailəsi var, bilmirəm. Bu neçə ilin söhbətləridir. Yaxşı, bu neçə, sizdən sonra neçə xanımdan dostluq eləyib? Sizdən sonra? Məndən ayrılandan sonra. Bəli. Məndən ayrılandan sonra keşiyə toy elədi. Əməlli başda onu izləyirmişsiniz. Bəli, Zaksdı zadı. Hal-hazırda həmən xanımla Zaksdadır. Bir qızı da var. Yaş yarımlıq olar uşaq bu dəqiqə. 6 aylıq belə bağışlayın sizdə mənə hamilə idi, gəlin çıxdı, getdi, dözmədi, ayrıldı. Ondan sonra təzdən bir qızla görüşdü, evinə gətirdi, onunla da ayrıldılar. Uşaqlar var hamısında ortada? Bir dənə məndən sonraki toy elədi, onun bir dənə qızı var. O birisindən uşağı yoxdur, bir dənə deyində 17 yaşında, 18 yaşı bitdi deyəsən o qızın ailəsi vardır. Yəni, zaksı yoxdur sadəcə həmən xanımdan. Ayrılandan sonra, bax, onun həyatını necə izləyirdiniz? Evləndi, yoldaşı, hamilə idi, nə bilim, neçə dəfə evləndi, toy elədi. Yox, uşaq gedib gəlir də yanına. Yəni, onda yenə bir kənddə yaşayırdınız, deyə bilirsiniz. Bir kənddə yaşayırıq, bəli, mənim mamam gildən əl çəkmirdi. Gedib gəlirdi da, axır vaxtlarda mən ona dedim ki, bəsdə də məhkəməyə müraciət elədim ki, mənim pulumu vermir də, yığılır pul. Mən üçüncü dəfə mən onu çıxardanda mamam gildən borc alıb çıxartdım. Dedi ki, mamam gildən pul götür, üçüncü dəfə imkanım çatmadı da. Dedi, mamam gildən pul götür, mən verəcəm pulu çıxanda. Torpaq var idi satılası. Neçə illər ki, çıxartdım onu, mamam gildən torpağını satdılar, çıxartdım, verdim buna, gətirdim evə. Yenə ondan sonra tutuldu. Elə bil ki... Yenə nəsə tutuldu? Narkotik üstündə tutuldu da, belə... Vay, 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 vay. İndi yaxşı. Hə, siz demək, indi konkret nə istəyirsə, hansı məsələlə bağlı biz sizə kömək eləyək? Aliment? Bəli. Aliment? Aliment necə? İndiyə qədər 1 manat dostu aliment verib, yalançı olaram. Necə verib? Apar mamam gilə 60 manat aliment kəsildi. Uşağıma paltar alır. Yalançı olaram bunda da ki, günaha batarım. Uşağıma paltarını alır, məktəb paltarıdır. 3 aydan birində əhqabı cırılır, nəyəsə belə pul göndərir ki, 20-30 manat alsın, ya da oraya rayona gedəndə alır. Bayramlarda uşaq gedir. Mən də buna deyirəm ki, mamam gilə borcun var bu qədər.
bunu ödəmirsən. Hı-hı. Mənim cehizim oradadır, vermir. Deyir, sənin uşağına qalasın. Mənim uşağımın arvadı gətirəsidir lazım olanda Hı-hı. cehizini. Mən cavan gəlinim, mənim heç nəyim yoxdur. Sizin sən cehizləriniz olan evindədir. Bəli, mənim cehizimi sən işlədirsən, sənin arvadın işlədir. Xeyirdir mi, nəyə görə? Deyənə də deyirsən ki, sənin uşağına qalasın. Mənim uşağımın ailəsi olanda özü gətirəsidir. Siz axı deyirsiniz, mən qoşub qaçmışdım cehiz. Sonradan aldım da, mamam gecəsi köməkli elədi. Qırıq-qırıq ayaq. Divan kreslodur. Elə böyük şey yoxdur. Divan kreslodur. Spalni kravatdır. Belə azdır. Elə paltar yon maşınız adı çıxartmışdım, özüm gətirmişdim. Televizorumuz adı gətirmişdim, belə şeyləri. 60 manat pul kəsilib, aliment. Gətirib 50 manat verirdi mamama. Ki, bunu ver Kəmaliyə. Mamam da göndərirdi. Mamam, axır vaxtlar deyirəm, bəs bu niyə pulu vermir? Mamam deyir, bilmirəm. Deyirəm, deyir, Kəmaliyə gedib şikayət eləyəsdir. Geçsin, deyir, hara istəyir eləsin. Avqust ayına kimi, keçən avqust ayına kimi vaxt verilmişdi. Dedi, sentyabra, dedim, olsun. Ödəmədi. Ondan sonra da hələ yığıldı. Bu dəqiqə hal-hazırda 1000 manat pul borcludur mənə. Aydın da. Deyir ki, vermirəm, yoxdur. Olanda yaxşı, verəcəm. İndi biz o adamın axtarışına məşğuluq. Bir sözünüzü biz ona görə sizi çağırmışdıq. Bir gün bəzi, belə deyək də, xəbərlərimiz var idi sizə. İrəliyən dəqiqlərdə mən yenə də sizə qayıdacağım. Yaxşı. O, heç ara qaça bilməz. Yo, deyək, o günlərim uşağa demişəm ki, dinəm, mama efirə gedir də. Alo. Hə, salam əleyküm. Hə, bəli, eşidirəm. Elşən bəy, mən Elgiz Əkbərəm, jurnalist. İstəyirəm sizdən bir məsələ ilə bağlı informasiya əldə edəm. Kəmalə xanım bizim yanımızdadır. O deyir ki, siz o uşağa aliment vermək istəmirsiniz. Vəziyyəti də onun çətindir. Uşağın problemləri var. Bu haqda siz nə deyə bilərsiniz? Uşağın problemləri var, uşağı mənə versin. Bu bir iki ilə mən uşağa hər ay pul göndərirəm. Uşağın da bütün hər xərcini dəlləyindən tutmuş, məktəb portalından, cibinin telefonundan kontrolunu açmış hər şeydə mən edirəm. Yəni, o istəyir, nalişdir, mən onun anası ilə ayda 50 manat pul verim. İndi olanda verirəm, olmayanda olmur da. İndi iş belədir, rayon yeridir, iş olur. Olanda da hər ay vermişəm. İndi bir iki aydır vermirəm, bir o hər yerə şikayət eləmək ehtiyac yoxdur yəni. Aydındır. Siz, yəni, siz davam eləyəcəksiniz bu 50 manatı verməyə ayda? Eləyəcəm, indi hal-hazırda yoxdur. Onlar dirənib deyib ora məhkəməyə, ora bura. Belə də ki, qanunu siz məndən yaxşı bilirsiniz. Yəqin ki, jurnalistikadan zəng eləmişsinizsə, siz qanunu məndən yaxşı bilirsiniz. Hı. Əgər onun o uşağı baxmağa, o uşağı lazımlı şeylər təmin eləməyə, kirayədə qalırsa, imkanı yoxdursa, uşağı versin mənə. Mənim evim də var, eşim də var, uşağı baxaram. Belə də yenə də uşağı mən baxıram. Nə olsun ki, uşaq Kəmalənin yanındadır, anasının yanındadır. Məhkəmənin qərarı ilə uşaq ona verilibdir. Ona verilib, uşaq onun yanındadır. Amma buna baxmayaraq, uşağın hər bir problemi mən əliyim. Aydındır. Bu, Kəmalə xanım bir də deyir ki, mənim cehizlərim var evdə, istəyirəm uşağım istifadə eləsin onu evdə. Siz o cehizləri niyə qaytarmırsınız? Heç bir cehiz adı yoxdur. Bir dənə onun krosnusu var idi, onu da gedəndə aparıbdır. Nə cehiz var ki onun? Deyir, nə bilim, divan, kreslo, yataq mebeli deyir varımdır. Uşaq nədən istifadə eləyəsi? Belə prinsipalini söhbət gedir görürəm. Kəmalənin heç bir cehizi məndə yoxdur. Kəmalə o vaxtı o qoyub gedən şeyşiyi var idi, orada bir-iki dənə onları da o özü bilir, o atıb çardağa atıb çıxıb getmişdi o bağ yerində, daxma evində. Onu da mən götürüb təzdən qulaq atın, bir dəqiqə zəhmət olmasın. Buyurun, buyurun. Mən təzdən remont atmışam hər şeyini də. Belə də ki, mənim uşağım Balakana gələndə mənim uşağım yatır o divanda, uşağın özündən sonra. Belə də ki, daha ətraflı yansısa bir məlumat lazımdırsa, buyurun, bir nümayəndə göndərin. Amma yalnız uşaq olsun o nümayəndə, mənim danışdığımda qoy, mənim yanında uşaq olsun. Aydındır. Uşaq kesin, nə var, nə yox. Başa düşdüm. Bir də sizdən bir şəxsi sual vermək olar, çox maraqlıdır bizim üçün. Olar. Bu, doğrudan mı siz 7 dəfə bu izdivacda olmuşsunuz ayrı-ayrı qadınlarla? Yəni, bu məsələ ilə bağlı soruşmaq istəyirdim. Necə olur? 7, siz 7 dəfə müxtəlif qadınlarla izdivacda olmuşsunuz. Və sizin ümumi neçə uşağınız var? Ümumi mənim var, 2-3 dənə uşağım var. Rəsmi nikahım Kəmalə ilə və Kainət xanımla var, Kainət xanımla. Aha. Mənim də uşaqlarımın hamısını ya mən, ya mənim anam, atam, yəni bizim ailə baxıblar. Bir ruhlanı məhkəmə Kəmaləyə veribdi, çünki mən həmən vaxtlarda mən cəzə çəkmə məsələsində idim. Onunla əlaqədə uşaq
uşağı məhkəmə Kəmaləyə verir. Belə daha dərindən qanunla danışası olsaq, Kəmaləyin vəziyyəti pisdir, deyir, kirayədə qalıram, dolana bilmirəm. Məhkəmə qərar çatsın, uşağı versin də mənə. ARB TV-nin ekranlarında reklamlar. Çox qısa bir aradan sonra biz qaldığımız yerdən davam edəcək, bizdən ayrılmayın. Demək, bu uşağın əlində bax, bu şəkildə belə problem var. Uşaqlara yardım istəyərəm. Bax, belə bir ləkə belə gəlib qızın qolunda. Yəni, belə, belə düşünən xanımları mən heç vaxt qəbul edə bilmirəm. Temperatur dəyişiklikləri sənin dezodorantına meydan oxuyur. Garnier təqdim edir. Aktiv nəzarət termomüdafiə. Hopdurucu perlit mineralı ilə zəngin olan antiperspirant dəriyə nəfəs almağa imkan yaradır. Etibarlı müdafiə. Rütubət və xoşa gəlməz qoxuya qarşı. 45 dərəcədə testdən keçirilib. 72 saat effektiv müdafiə. Aktiv nəzarət termomüdafiə. Garnier-dən. Moni xalça yuma mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Can tez ol. Can sən ajanda özündə olmursan. Al bir Snickers-yə. Yaxşısan? Yaxşıyam. Acılıq güc gələndə sən o sən deyilsən. Dayanma, Snickers-lə. Tünd şokoladlı yeni Snickers Dark'ın dadına baxın. Çox təşəkkürlər canım. İndi səhnədə daha təcrübəli görünürsən. Amma inan ki, hər çıxışımda dizlərim əsir. Xüsusilə də həmin o günlərdə. Əvvəl məndə də elə idi. İndi isə özümə tam əminim. Always Ultra. Məndə isə budur. Gəl müqayisə edək. Always Ultra supergel texnologiyası sayəsində mayonu 2 dəfə daha yaxşı özündə saxlayır. Wow. Always saniyələr içində hop durur, saatlarla qoruyur. PNG, keyfiyyət sərfəlidir. Mən sınadım. Azərbaycan xanımları sınayır. Sən də sına. Diş həssaslığından şikayət edən pasiyentlər ağrıdan qurtulmaq istəyir. Belə pasiyentlərə çıxış yolu var deyirəm. Ən sadə tövsiyəm diş məcununu dəyişməkdir. Mən Sensodini məsləhət görürəm. Sensodin dişlərin həssaslığının azaldılması və kariyeslə mübarizədə sizə kömək edir. Sensodin həm də nəfəsinizi təravətləndirir və diş ətinizi sağlam saxlayır. Sensodin həm dişlərinizin həssaslığını azaltmağa kömək edən, həm də adi məcun kimi istifadə olunur. Bir diş məcunu tövsiyə edərkən məhz bu xüsusiyyətlərə diqqət yetirirəm. Zərərli çıxmamaq üçün əvvəlcə çörçüb gətirən sel sularına mütləq fikir verin. Müğənni Elnar Xəlilovla damla arasında ucu bucağı görünməyən qalmaqalın ilk qığılcımları görünməyə başladı. Damla mənim sferamda paxıllanacaq bir kadr verir. İndən sonra 1 milyon da görsə, mən inanın ki, ona deyib eləmələm. Sözünün kəsəri və səmimiyyəti ilə şov-biznesin bəzək-düzəkli mühitindən uzaq olan Səyyad Əlizadə nələri etiraf etdi? İnsana ən böyük cəza bilirsiniz nədir? Sənə pisliyə verən insana yaxşılıq elə, ondan böyük cəza yoxdur. Samir Cavadzadə onun ağ yoluna qara toxumlar əkmək istəyən insanların olduğunu dilə gətirdi. Var idi bəzi təkliflər, bunu çalışdılar, yox etsinlər, pislik etsinlər. Yəni, mən bunları gördüm sadəcə. Və mən gedib heç kimin qapısını döyəsi deyirəm ki, gəl mənə qulaq. Zavod müdürünün oğluna aşiq olan işçi qız. Özündən razının biridir. Gözü məndədir, amma hiss etdirmir. Necə də romantikdir. Bəs görəsən, gənc insanların sevgisi onların qovuşmasına bəs edəcəkmi? Qızım, adam bir dəfə sevər və unutmaz. Amma mənim başqa çarəm yoxdur, ata. Sev qardaşım, bu axşam saat 19:30-da.
Aydındır. Demək siz də uşaq tələb edirsiniz və amma məhkəmə indi bilmirəm siz müraciət edəcəksiniz ya yox. O zamana qədər siz alimenti ödəyəcəksiniz də, yox? Mən alimenti ödəyirəm. Mən indi 2 ay bura bir dəqiqə qulaq asın. 2 ay indi pul verməmişəm. Dünyanı dağıtmaq lazımdır. Heləyə qalsa vaxtı vermərəm. Qoy mənə işləyirsiniz. Çox eləyirlər cəza verir. Aydındır. Bu sizin ananıza borçlu olan puldan söhbət gedir. Yoxsa alimenti cəmi 2 ay verməmişəm. Kəmalə xanım. Adam var ki, illərlə aliment ala bilmir. Burada insan var 4 il, 5 il deyir. 3 aydan bir 50 manat verib bu aydan. 2 aydan bir 50 manat verib. Elə vaxt olub 50 manat verib. Cəmin 2 ayda ödəməyib daha. Yox. Adam hesab eləyəndə aylarını üstü 1000 manat. Soruşun özündən də deyin də. Nədir? Ay Elşən. Yox, mən sənə qulaşmasam, ver o mənə zənginə adama, ver mənə ona bir çəkmə də bir maraqlı şeylər var, soruşası, maraqlı qalan şeylər var. Aydındır, buyurun, eşitirəm, hə, buyurun. Eşitirsin, Bakı. Bəli. Mən siz bir nümayəndə göndərim Balakən rayona. Bəli. Mən Balakən rayonda yaşayıram. Yəni bu Balakən rayonda bazarda avtobus şoförləri hamısı məni yalnız Ruslana görə tanıyır. Çünki hər ay mən Ruslana pul göndərirəm. Hər gün kontrol qururam. 240 manatlıq uşağa telefon almışam, 300 manatlıq kompüter almışam, 130 manatlıq PlayStation almışam. Ondan sonra 110 manat verib, 110 manat verib. Uşağa mən yeşil də almışam. Bunlar mənim uşağım üçün deyilmi? Bəs kim üçün? Onu almasın, mənim alimentimi versin. Mən sənə dedim Elşən, 60 manat deyirmi? Ver 60 manatımı, uşağıma paltar alma. Nə alıram özüm bilərəm. Nə vaxt narazı qalsan, onda gəl şikayət elə ki, mənim uşağıma yaxşı baxmır. Mənim pulumu ver, heç nə istəmirəm mən səndən. Başqa nə istəyirsən? Bunlar üçün uşaq maraqlı deyil. Bir dəqiqə. Bir dəqiqə o yanında o adama ver. Buyurun eşidirik, hamımız eşidirik. Buyurun. Hamı eşidir, qulaq. Sən uşağın, sən uşaq məktəbdən uşağa dəfələrlə deyib də get saçını düzəltir. Sən uşağın dəllik pulunu verə bilmirsən. Ona görə də istəyir bu alimenti. Bir dəqiqə qulaq. Mənim uşağımın, mənim uşağım. Bir dənə məktəbə gidən kostyum şalvarı, tək kostyum şalvarı. 50 manat. Sən 60 manat. Sən külmədə olanda kim alıb da Elşən o məktəbə gedəndə? Sən mənim yanıma külməyə uşağı gətirəndə. Yox, sən külmədə olanda bu məktəbə gedirdi da, neçən sinifə qədər oxudu. Onda kim alıb, sən alırdı, yoxsa sənin maman gəl pul verirdi? Ayağında 3, mən türmədə olanda mı? Mən türmədən zəng edib, uşağın gözü yaşlı qalmasın deyib, ağlayıb məndən yesibət içində qardaşıma zəng edib, mən ona yesibət aldıqdırmışam. Velosipet indi bilmirəm, o yadımda deyir, alıb yəyir, yalandan deyə bilmərəm, amma ki, paltarını sənin maman gibi bir dəfə də olsa bir şey almayıb. Bəli bax, gör nə deyirəm də, gələrək. Sən də gəl. Biraz da danışsanız elə barışasınız telefonda. Biraz da getsə, hə, valla, belə barışacaqsınız. Mən onunla dalaşmıram. Mən onunla nə işim var dalaşım? Mən düşməkçilik ayrılmaq üçün. Ona görə dedim. Aydındır, bizim o qədər də vaxtımız yoxdur, başa düşdük, mən artıq bildim nə var, nə yox. Təşəkkür edirəm sizə. Bizim çox xoşum gələn bir məqam oldu, mən sizlərdən vurğulayım. Adətən belə ayrılmış, boşanmış insanlar düşmən kimi danışırlar. Bəli. Amma burada hər iki tərəf o qədər abır həya var idi. Mədəni davranışı ki, çox əhsən. Yəni, təbii, hə. Və adama belə təsirat yaradı insanda ki, bunlar barışmaq üçün məqam gözləyirlər. Mən sizə bir söz deyim. Valla biz elə burada həyat hekayələrlə tanış olmuşuq ki, illərlə, bu bir il, iki il, üç ilin sözü deyil. Uşağım artıq, bilmirəm, 13 yaşı var, 1 manat olsun analar alimini tanıyıblar. Bu kişi maşallah neçə manat verib, kompüter alıb uşağına, telefon, hətta biz... İndi mən özüm, mən özüm deyirəm, sizin oğlunuz 280 manatlıq telefondan istifadə edin. Yox, valla, mən pulumu istəyirəm. Mən pulumu versin. Gəl oturam məntiqlə. Adam 250 manat, 300 manatlıq uşağına kompüter, telefon, Allah canını sağ olsun. Heç edimirəm. Qadın deyir, istəmirəm o 200-300 manat, mənim 50 manatımı göndər. Bilirsiniz, Elgiz mənim, onun hamısı məhkəmə səviyyəsində həll olunur. Nə cür? Ümumiyyətlə, mən onu demək istəyirəm ki, qadınlar elə düşünür ki, əgər ata baxmırsa uşağı, ondan aliment almaq üçün mütləq boşanmaq lazımdır. Ancaq yox, boşanmamış da aliment kəstirmək olur, birincisi. İkincisi, ola bilər ki, heç məhkəmə vermirsən, aliment kəstirmək, məsələn, ata ilə ana arasında saziş bağlanır notarial şəkildə və o sazişdə onlar özləri razılığa gəlir ki, ata uşağa nə cür baxacaq. Bu da var. Yox, razılığa gəlmirlərsə, məhkəmə müstəvisinə qaldırıblar. Artıq hər şey məhkəmə həll eləyir və məhkəmə qərardadında göstərilir ki, siz məhkəmə müraciət eləmisiniz. Lap dəqiq Vüqar müəllim hüquqşünas kimi deyəcək. Alimət kəsilən vaxtı bu dedi ki, telefonun vaxtı almışdı. Dedi ki, mən telefon almışam. Yox, nə zaman siz məhkəməyə müraciət eləmisiniz? 2 ildir da kəsilib. 2 ildir. Məhkəməyə müraciət eləmisiniz? Bəli, müraciət eləmişəm. Bu necə məhkəməyə? Bu adam cəmi 2 ay sizə pul verməyib. Necə 2 il bundan qabaq? 2 ildir aliment kəsilib. Sənəd də burdadır, gətirmişəm. Xanım, siz məhkəməyə müraciət eləmisiniz? Sizin konkret bu gün probleminiz nədən ibarətdir? Hansı aylar üçün neçə ayda pul ödəmir o sizə?
ayları yazmışıq, amma belə götürəndə yadımda deyir, kağızda var. Hesab eləmişəm, 1000 manat borcu var. Hər bir ay 2 ili hesab eləyəndə. O pulu sizə necə ödəyir? Rəsmi bank hesabına ödəyir? Yox, bank hesabına. Mamam gələ apar, verir 50 manat. Mən yalandan deyilmərəm, vermir. Elə deyil, elə deyil mi? Əllə verir də, yəni heç bir bank hesabını ödəmədən, qəbz almadan, düzdürmü? Bəli, ödəyir. Yəni, bu adam belə çıxır ki, inanır da sizə, İnanır, aparıb bank hesabını... İnanır, belə ki, mən o yalandan da demərəm, axı, mən yox, heç ödəm günah da. Axı, indi görürsünüz, o başqa söz deyir, o da deyir ki, mənim cəmi 2 aylıq borcum var. Allaha and olsun. İndi necə sübut eləyir, o necə sübut eləyir? Yaxşı, oturaq üzbəyiz. Oturaq üzbəyiz göz-gözə. Başqa əlacımız yoxdur. Başqa əlacımız yoxdur. 24 ay eləyir. Sizin aha. O 60 manatdan böləndə, 1000 manatı böləndə demək olar ki, siz aliment ödəməyib də sizin sözünüzdən belə çıxır. Üz-üzə göz-göz oturmaq lazımdır. Bəli, 17, bəzi bizim vətəndaşlarımız var, ola bilsin ki, elə mən də o insanlar. Ola bilərəm, o misalsın. Az sırasındayam, yəni ki, mən heç kim burada belə qınamıram. Yəni, elə lazımdır üz-üzə oturmaq, üz-üzə. Aydındır, biz Balakənədə ki... Üz-üzə oturub onsuz da deyəsə də ki, mən... Yo, üz-üzə, bəli, buyurun, buyurun. Qızım, elə bil ki, o 1000 manat sizə borcudur, deyir. Elə bil ki, yenə də o həbsxanada yatıb, sən o pulu ödəmirsən, qutarmısan. O 1000 manatın söhbətini bağla qutar. Yox, niyə bağlasın ki? Mənim borclarım var, ayda. Mənim o qədər borcum var, mən kirayədə oturan... Allah and olsun, bax, mənim balam, mənim bu uşağım. Evdə nə bişirsəm yemir, özü bilir atasının o xasiyyətini. Ora gedəndə, ay Allah deyir, bu uşaq nətər çətindir. Mən nə zülümlər çəkirəm o uşağı yedizirmə, yemirə deyən şeyi. Aydın dövür, niyə pulun olmasın ki? Alsın, adamın da imkanı alsın, var. Alsın, sadəcə biz sizi görüşdürərik, bir yerdə oturub məsələ müzakirə edirik. Burada böyük bir problem yoxdur. Hesab edin ki, sizin işiniz üzərib, inşallah. Bizim digər bir vətəndaşımız var. Mən istəyirəm ki, o xanımı biz dinləyək. Həqiqət xanım, hər vaxtınız xeyir olsun. Həqiqət xanım, hə? Hər vaxtınız xeyir. Həqiqət xanım, siz üç bacısınız, üçünüz də buradasınız. Siz zəhmət olsun mikrofonu veriniz yanınızdakı xanıma. Hə. Demək, və bildiyim qədər sığınacaqda siz yerləşmişsiniz. Bəli. Mehriban xanımın rəhbərliyi etdiyi sığınacaqda siz məskunlaşmışsınız. Niyə? Yoldaşım içir, gəlir, uşaqları döyür, məni döyür, qonşular da gedib yatır o gecələri. Həyat yoldaşınız işgə aldəşçisidir. Bəli. Hə. Bir mat əlinə düşür, gedir, verir arağa. Neçə yaşı var yoldaşınızın? 30 yaş. Neçə uşağınız var sizin? 3 dənə. Siz harada qeydiyyatdasınız? Masalda. Masalda yaşayırsınız. Siz masaldan gəlmişsiniz sığınacağa birbaşa? Bəli, 2 aydır masalda idim. Burada qoymurdu da qalmağa. Döyürdü uşaqları, söyürdü, gündə içirdi, gəlirdi. Narahat eləyirdi, ona görə getdim. Bacınız bəs niyə sığınacaqda yaşayır? Yox, bacım sığınacaqda yaşayır. Hə, bacınız sizə dəstək olmaq üçün gəlib edişə bir gün. Aha, aydındır. Siz evlisiniz? Hə, siz həyatınızdan məmnunsunuz da? Uşağım xəstədir. Hə, uşağınız sizin də xəstədir. Yəni, uşağı bir dənə gətirək, zəhmət olmasa biz bu haqda danışarıq. Vaxtımız imkan verməz, yarımçıq alarıq. Gəl bura, uşağı gətirin bura, zəhmət olmasa. Mən məhdər qalmışam ki, çox qəribə bir xəstəliyin əlaməti var bu uşaqda. Müraciət edirəm, çox xahişim. Yaxından göstərin. Demək, bu uşağın əlində bax, bu şəkildə belə problem var. Mən həkimlərimizdən xahiş edirəm. Hal-hazırda bizi izləyən həkimlər. Ekranda nömrələrimiz görünür. Bizim nömrələrimizi görürsünüz. Hansı həkim uşağın bu xəstəliyinin müalicəsini həyata keçirərsə, biz onu dəvət eləyərik. Əgər şəxsi klinikasısa, onların şəxsi klinikalarını burada reklam eləyərik. Nə lazımsa televiziya olaraq biz edərik. Yetər ki, bu uşağın qolunun sağalmasında bizə yardımcı olsunlar həkimlərimiz. Bax, belə bir şeydir. Sizin bacınızın da, deyəsən, problemi var. Cavan qızdır. O istəmir, ailəlidir. Xahiş edirəm operatordan qızın üzünü göstərəm. Siz də gəlin bura. Çox qəribədir. Bəlkə sizin şəcərlərinizdə var bu xəstəlik. Bilmirəm, bu nə məsələdir. Ya da ki, bu təsadüf bir şeydir. Gəlin bura, zəhmət olmasa. Gəlin bura, üzünü göstərməyin. Gənc ailədir, həyat yoldaşı qısqanır, əsəbləşər ki, sən niyə üzvü göstərmir. Olur da belə bəylər olur, mən bunu başa düşürəm. Qızım, zəhmət olsun, qolumu göstər, qəbul olun. Bu da oğlanın xalasıdır. Kameraya göstər, hə, aha. Biraz aşağı, aha. Bax, belə bir ləkəm elə gəlib qızın qolunda. Yox, əllərində qaradır. Qaradır, demək. Ayrı-ayrı yerlərdə var belə. Mikrofonla daşı, nə zamandan əmələ gəlib bu? Anadan gəlmələr. Bu anadan gəlmədi. Hə, aydındır. Hə, və mən çox ümid edirəm ki, biz bu vətəndaşlarımıza kömək eləyək. Uşağın qolunu, hə, bir də göstərin zəhmətimizi xahiş edirəm. Nigar xanım, belə bu uşağın probleminlə bağlı, bəlkə elə özümüz də müraciət eləyək. İndi kimsə bizə zəng eləyəcək, əyləşin qızım, əyləşin zəhmət olmasa. İndi kimsə bizə zəng eləyər, ondan sonra məlumat verər, dəvət eləyər, biz onu oturub gözləyəməyək də.
özümüz hara müraciət edə bilərik? Kim de olsa mütəxəssis olmalıdır ki, dəqiq bir ona... Səhiyyə Nazirliyinə müraciət olunmuşsa, onlar özləri istiqamətləndirərlər, nəzarətə götürərlər, hansısa bir konkret mütəxəssislərə yönləndirərlər. Siz bu həyat yoldaşınızla rəsmi nikahdasınız? Bəli. İki uşağınız var? Üç uşağım var. Üç uşağınız. Bəli. Uşağın biri orada qalır? Yox, yanımdadır. Üçü də yanınızdadır, bəli, sığınacaqdadır. Sizin yoldaşınız Bakı şəhər sakinidir? Bəli. Siz özünüz Masallı rayonu? Bəli. Demək, siz Bakıda yaşayırdınız? Bəli. Çox incidirsiniz. Yani, qaynatam, qaynanam yaxşıdır da. Qaynanam, qaynatam prosto başarmırlar ondan. Gəlir, itir, dağıdır, ev eşi, uşaqlar deyir, qaynatam da başarmır. Demək, qaynata, qaynanan yanında yaşayırsınız. Onlar da sizdən bir yerdə yaşayırlar. Mən onu istəyirəm ki, uşaqlara yardım, gedim otağın birini versin. Mənim anam, atam da yoxdur da, rəhmədə gedib. Allah rəhmət. Yəni, tək qalmaq orada qorxuram. Ki, sizə bir bədən xəsarəti yetir. Bəli. Hə, bizdən demək istədiyiniz nədir sizin? Uşaqlara yardım istəyərəm, köməkli xalqı. Uşaqlara necə yardım eləyək biz? Sosial yardım, otağın birində də mənim yanına rahat eləməsin, oturum orada. Hə, onda siz gələk ayrılasınız ondan, necə olacaq? O ev ayrılandan sonra bölünür. Yəni, amma ayrılmaq istəmirsiniz hə, ondan? Yəni, belə də qaynanam, qaynatam mənə yanı köməkdir də orada. Kətdə heç kimim yoxdur, bir dənə bacımdır. Aydındır, biz yerində məsələni araşdırarıq. Mən çox xahiş edirəm, bizim yararcı qrup geçsinlər Ramanaya. Orada indi görüm, bacara bilsəm, özüm də gedərəm, indi əgər alınsa. Yenə çəkiliş eləyək, görək bu qarşı tərəf, bu oğlan kimdir, necə adamdır. Mən işləyirdim özüm, ailəni də saxlayırdım, özüm də qaynatam xəstədir. Bəli. Saxlayırdım, hamısına baxırdım da, ailəyə də baxırdım, uşaqlara da. Pis eləmişsiniz də? İşləmirdi bax, elə o xanım kimi siz də o kişinin pis vərdiş elətdiniz, işləyirəm, saxlayıram, o da deyirlər, belə də olmalıdır. Tutulmağıma razı olasam, var idi, onun yanında bir göz kölgəliniz mi var, nə var ki belə? Ümumiyyətlə, yəni belə düşünən xanımları mən heç vaxt qəbul edə bilmirəm ki, işləyirəm, özümü də saxlayıram, kişini də saxlayıram, uşağı da baxıram. Burada ya bu insan, belə deyək də, onun yanında nəsə bir gözlü kölgəliyi var, amma çox yanlış bir şeydir. Və o elə bir kişilər deməli. Ailə qurub, yetim qızdır, nə anası var, nə atası var. Amma yenə də biraz qəbul olunan bir şey deyil. Yəni, insanda bir harınlıq yaradır. Uşaqları qanında dedim ki, zəng elədi, atası deyil. Dedim, mən bu uşaqlarına heç kimim yoxdur, qonşuları köməkli eləyir mənə, necə mən saxlayayım. Dedi, apar tulla yetimxanaya, mənliyi deyil. Aydındır, biz bu məsələni araşdıracaq, sizin yaşadığınız evdə olacaq və inşallah gələn dəfə biz sizi dəvət edərik konkret təkliflərlə, ondan sonra bu uşaqların taliyi ilə bağlı, sizin taliyinizlə bağlı hansısa bir qərara gələrik qaynanız, qaynatanızın rəhbərliyi ilə. Çünki onlar ağbirçi, ağsaq qaldılar. Gərək onlar da öz sözünü desinlər. Demək, bu xanımın məsələsindən bağlı onu deyə bilərəm ki, həyat yoldaşından görüşdük, telefonda eşitdiniz. Biz suallarımızı verdik, xanım iradını bildirdi, adam söz verdi ki, hər ay uşağın 50 manatını verəcək. Amma yenə də xanım hesab etdi ki, bu yetərli deyil, görüşmək qərarına gəldik. Biz bu görüşü də həyata keçirərik dilbədil. Yəni, problemi hansısa orada olan, qaranlıq qalan xanım üçün məqamı bir yerdə müzakirə edərik. Biz onu da edəcək inşallah. Yetər ki, vətəndaşımız həyatından məmnun olsun. Və bizim də bu verilişi açmaqdan məqsədimiz odur ki, vətəndaşlarımız həyatlarından məmnun olsunlar. Digər bəyin məsələsindən bağlı artıq biz üçüncü verilişi çəkirik və çalışırıq ki, bu məsələdə biz müsbət nəticə əldə edək. Çünki ortada üç qız, bir oğlan var. Bunlar bizim vətəndaşlarımızdır. Bunların analı, atalı böyümək hüquqları var. Uşaqlar böyüyüblər. Barışmaq məsələsi alınmadı. Çünki artıq o, belə deyək də, sədd var. O sədd dağıdılıb. İndi mən bilmirəm, deyə bilmirəm artıq ki bəyin günahı üzündən ya qadının. Amma təklif oldu verilişin sonunda ki, kişi bildirir ki, mən evimi verirəm uşaqlarıma və yoldaşıma. Əgər onlar istəmirlərsə mənimlə yaşamaq, problem deyil. Mən gedib başqa bir yerdə yaşaya bilərəm, qardaşımla yaşaya bilərəm. Yetər ki, mənim balalarım mənim evimdə böyüsün, kirədə qalmasınlar, əziyyət çəkməsinlər. Bax belə, biz də indi bu məsələ ilə bağlı fəaliyyət göstərməyə qərar vermişik. Anamı istəyirik ki, inandıraq ki, siz orada necə ki, o kirədə qaldığınız evdə necə sərbəst yaşayırsınız, bu şəkildə də bu evdə yaşayacaqsınız, əvəzində nə qazanacaqsınız, ev pulu verməyəcəksiniz, daha şəraitli evdə yaşayacaqsınız. Adam da nikət yerində istəyir ki, alın açıq, uzaq çıxsın, cəmaatla görüşsün. Üçüncü xanım, bizə müraciət edən xanım məsələsini isə biz Allahın köməkliyi ilə araşdıracağıq. Veriliş qutaran kimi bu yöndə biz fəaliyyət göstərəcəyik. Digər Sabir müəllim
mən təəssüf edirəm ki, təəssüf etmirəm. Birinci sevinirəm ki, bizim verilişdə iştirak eləyir, axsaqqaldır, müəllimdir, pedaqoqdur. Amma onun bir problemi var. Bu problemlə bağlı bizim araşdırmalarımız var, Sabir müəllim. Vaxtımız imkan vermədi ki, araşdırmaların nəticələrini biz insanların diqqətinə çatdıraq. Gələn verilişimizdə biz mütləq bu haqda danışacağıq. Siz yenə danışmaq istəyirsiniz. Buyurun. O mülkün azı da o uşaqları da qaytarın. Xahiş edirəm. Vallahi biz bura dalaşmağa çıxmamışdıq. Düzdür, o hövsələsizdir. Bizim bu gün səbrimiz aşır daşır. Xahiş edirəm, mümkünsə bizim ev şəraitimizdə çəkin. Bir də ki, qurban olam, onun yalanların özü biz özümüz tutmaqdan ölçüsü. Dalaşmağa yox, elə beləntiyinə söyləyin, indi danışdıqları sözə deyirəm. Bizə bir dənə vəkilmi, bizə bir dənə psixoloqmu, o uşaqları siz deyirsiniz ki, atanı istəyir, istəmir. Ha, psixoloq istəyirsiniz. Bəli, biz psixoloq istəyirik. Bir dənə də vəkil ki, yox, bəlkə... Yox, atanı istəyirsiniz, psixoloqun nə əlaqəsi bu? Biz hüquq müdafiəçilərə göndərə bilərik. Bəli, başlıca dönür. Mən sizdən artı dərəcə xahiş edirəm. Orada uşaq var, 4 nəfər. Valla, Quran haqqı, bax, özüm istəyirlər. Siz bunu həyata keçirə bilərsiniz. Elgiz mənim. Biz sizə şərait yaradarıq, yəni ki, o getmək, gəlmək. Çox xahiş edirəm və siz gələn dəfə ekspert kimi bir dəqiqə dediniz sözü bitdi. Biz başa düşdük, nə istəyirsiniz? Siz məsələnin yerində araşdırın, Nigar xanım, çox xahiş edirəm. Və ondan sonra gəlin, artıq bir mütəxəssis kimi bizə məlumat verin. Mən yenə də demək istəyirəm ki, çox istəyirəm bu ailəyə biz kömək eləyək. Və hörmətli tamaşaçılar, inşallah nəticələrlə bağlı sizə məlumatlarımız olacaq. Bizi həmişəki kimi seyr etməkdə davam edin. Biz gələn verilişə qədər sizə sağ ol deyirik. Özünüzdən və yaxınlarınızdan müğayət olun. Sağ olun. Elin gözündə bu dəfə. Bizə pənah gətirənləri əli boş qaytarmadıq. 5 ildə ailəliyəm, uşağımız yoxdur. Sonsu bu, son qoyulur. Onlar mütləq övladlı olacaqlar.